Ermenistan, Hindistan'ın müdafiye sanayisi şirketi olan Solar Group'a Pinaka raketleri sipariş edib. Telegraf.com haber verir ki, bu barədə şirketin rehberi Satyanarayan Nuval deyib. Təkmilləşdirilmiş Pinaka raket buraxılış qurğularının xidmət müddəti və mənzili demək olar ki, eyni qiymətə baxmayaraq, əvvəlki versiyalardan daha ucuz, uzundur. Biz Ermənistandan ixrac sifarişi almışıq, 2 il ərzində icra edilməlidir, deyə o bildirib. Qeyd olunur ki, Hindistan bundan əvvəl Ermənistana silahların yerini müəyyən edən Swati radarı satıb.